günlərdə səhiyyə gündəmi müxtəlif növ xərçənglərlə mübarizə aparıb, qalib gələcəyi iddia olunan peyvəndi müzakirə eləyir. Rusiyanın inqilabi xərçəng peyvəndinin sınaqlarının uğurla başa çatdığı ilə bağlı açıqlaması beynəlxalq tibb dünyasının çoxsaylı diskussiyalara səbəb olub. Dünya nəfəsini dərib bu peyvənd haqqında məlumatlara köklənib. Gamaleya mərkəzinin rəhbəri Rusiya Elmlər Akademiyasının akademiki Aleksandr Ginzburg bildirib ki, bu inqilabi vaksinin sınaq müddətində xərçəng əleyhinə fərdləşdirilmiş peyvəndlərin yaradılması üçün unikal texnologiya hazırlanıb. Dərmanın ilk sınağı süni şəkildə melanoma yerləşdirilmiş sıçanlar üzərində aparılıb. İki hissəyə ayrılan sıçanların bir qisminə inqilabi xərçəng peyvəndi vurulub. Heyvanların immun sistemi işə başlayanda 15-ci gündə elm adamları peyvənd olunmuş və peyvənd olunmamış sıçanlar arasında şiş ölçüsündə böyük fərq görüb. Peyvəndi alan gəmircilər sağdır. Peyvənd olunmayanlarda isə ölümləri 19-22-ci günlər arasında qeydə alınıb, deyə Ginzburg əlavə edib. Həqiqətən də onkologiyanın bütün problemlərini sözün əsl mənasında həll etməyə imkan verən universal texnologiya yaratmışıq, deyə professor öyünür. Alim qeyd edib ki, terapevtik vaksin COVID-19 üçün hazırlanan texnologiyası əsasında yaradılıb. Vaksin xərçəngi olan insanlarda tətbiq olunacaq. Maraqlısı da odur ki, peyvəndlər fərdi olacaq, yəni xəstənin spesifik xüsusiyyətləri nəzərə alınmaqla hazırlanacaq. Ginzburgun sözlərinə görə peyvənd xərçəng xəstələrinə əzələ daxili və birbaşa şişə yeridilməsi üsulu ilə vurulacaq. Daha sonra həb və ya damcı formalarında da hazırlanma ehtimalı var.